Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İtimə sevgi göstərəcək şəxsə 800 manat maaş verəcəyəm. Bu açıqlamanı qatıldığı şov proqramların birində müğənni Vəfa Şərifova edib. O bildirib ki, Moskvada özünə it alıb gətirib. Sevimli heyvanına Bakıda baxmaq üçün baxıcı axtarır. Təbii ki, Vəfa Şərifovanın bu çıxışı sosial şəbəkələrdə ciddi tənqidlərə və iradlara yol açıb. Sosial şəbəkə istifadəçiləri insanların çətin sosial durumda olduğu bir vaxtda efirdən belə fikirlərin səsləndirilməsini qəbul etməyiblər. Üstəlik, belə çıxışların gənc nəslin tərbiyəsinə və dünya görüşünə mənfi təsir göstərdiyini bildiriblər. Oxu24.com xəbər verir ki, məsələ ilə bağlı xalq artisti Əbdül Mahmudovun fikirlərini öyrəndik. Bizim mediaya açıqlamasında o bildirdi ki, sənəti və səsi olmayan Vəfa kimlərin bu cür hərəkətləri başa düşüləndir. Çünki onlar yaradıcılıqları ilə deyil, ucuz və düşük reklamları ilə gündəmdə qalmaq istəyirlər. Mən Vəfa Şərifova adlı sənətçi tanımıram. Çünki bayağı mahnılara qulaq asmıram. Amma o belə bir fikir səsləndiribsə, Azərbaycan xalqını təhqir edib. Həzilərin və bir də toy sahiblərinin pulu ilə harınlayan birisinin belə söz deməsi bağışlanılmazdır. Xalq artisti fikrini inkişaf etdirərək onu da dedi ki, günah Vəfa Şərifovada deyil, günah onu efirə buraxanlardadır. Nə yazık ki, bugün televiziyaların qapısı karvansara qapısına dönüb. Kim istəyir pulunu verib, efirə çıxıb özünü döşünə, başına, atına, itinə, avtomobilini reklam edir. Televiziyalar nə efir siyasəti var, nə də ki onlara dur deyən. Kim nə istəyir efirdən üfürür. Son nəticədə günah Azərbaycan xalqındadır. Xalq bu cür əsas məsələlərə konkret və kəsərli münasibət bildirməli, həmin müğənnini və yaxud televiziyanın boykot etməlidir.